Övünəq Abdullayev haqqında, daha doğrusu onun xəstəxanalıq olması haqqında 3 gün əvvəl məlumat paylaşmışdım və bunlar aldığım 2 məlumat idi. Bunlardan biri buydu ki, Övünəq Abdullayev və İlham Əliyev Türkiyə futbol federasiyası ilə Afiora cəhdinə görə basıb döyüb. İkincisi də onun neft cinayətlərinin izni itirmək üçün aradan götürüldüyünə qərar verildiyini demişdim. Hər iki versiya ehtimal değildi, xəbər idi. Bu gün rəsmi mətbəat Rövönəq Abdullayevin qrip üzündən xəstəxanalıq olduğunu yazıb. Qripə görə adamı niyə xəstəxanaya salsınlar ki? Qrip üçün dərman verib ev müalicəsinə yazırlar. Normalda belədir. Lap rövnəq olsa belə belədir. Görünür Abdullayevlə bağlı məlumat dəqiq olub ki, onun səhhəti ilə bağlı belə tələsik və başlans oldu xəbər paylaşıblar. Amma burada mənim 2 versiyam var. Bunlar hələlik xəbər deyil, ehtimaldır. Birinci ehtimal budur ki, Rövnəq Abdullayev kəskin olaraq dəyilib. İkinci ehtimal budur ki, onun aradan götürülməsi ilə bağlı qərar ya təxirə salınıb, ya da elə bir dərman yedizdirilib ki, hər halda Yaxın bir neçə ay ərzində ölsün, qanı da kimsənin üstündə qalmamış kimi görünsün. Amma bir üçüncü ehtimal da var, kim bilir? Bəlkə də mənim bu xəbərim onun həyatını xilas edib və rəvənəq bu taymdan salamat qutarıb. Əgər belədirsə, deməli Rəvənəq Abdullayevin mənə bir can borcu var. Gözləyək hər halda, baxaq görək bu işlərin axırı necə olur.